Pensiyalarla bağlı yeni qaydalar müəyyənləşib. Milli Məclisin iclasında əmək pensiyaları, sosial müavinətlər, onkologiya yardım və dağınık skleroz xəstəliyinə tutunmuş şəxslərə dövlət qayğısı haqqında qanunlara təklif edilən dəyişiklik üçüncü oxunuşda qəbul olunub. Bildirilib ki, dəyişikliklərin hamısı vətəndaşların pensiyaya çıxma şərtlərinin yumşaldılmasına şərait yaradır. Bilinən iclasda dərman qiymətlərinin bahalı olmasından vətəndaşlara özləri üçün xarixdən dərman gətirməyə şərait yaradılmasından da danışılıb. Ailə başını tırmaya görəmk pensiyası artacaq. 5 və daha çox uşağa övladlığa və ya qəyimliyə götürən qadınlar erkən pensiyaya çıxa biləcəklər. Onkoloji və skleroz xəstələrinin pensiya almaq hüququ də olacaq. Sonradan hərbi xidmətə qəbul edilmiş pensiyasının və hərbi rütbəli şəxslərin pensiyası son təminat xəsciinə görə yenidən hesablanaraq artırılacaq. Bütün bunlar əmək pensiyaları, sosial müavinətlər, onkoloji yardım və dağınıq skleroz xəstəliyinə tutulmuş şəxslərə dövlət qayğısı haqqında qanunlara edilən dəyişikliklərlə mümkün olub. Milli Məclisin ötən günkü plenar iclasında təklif edilən dəyişiklik üçüncü oxunuşda qəbul olundu. Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin sədri Müsəbquliyev pensiya yaşının azaldılması eləcə də səsləndirilən digər təkliflərə münasibət bildirib. Millət vəkili Fəzailə Ağamalı isə silahlı qüvələrin pensiya təminatı haqqında qanunun hazırlanması təklifi ilə çıxış edib. Deputat Qarabağ müharibəsi veteranlarına verilən müavinətin az olduğunu dilə gətirib. Millət vəkili Rəşad Mahmudov isə dərmanların yüksək qiymətə satılmasına diqqət çəkib. Deputat Siyavş Novruzov isə insanların özləri üçün dərman gətirməsinə icazə verilməsi təklif edib. Dərmanlar çox bahadır. İnsanların özləri üçün gətirdikləri dərmanların gömrükdən keçirmələrinə icazə verməliyik deyə Millət Vəkilov uğulayıb. 50 milyardların faiz dərəcələrində gələcəkdə dəyişdirilməsi ilə bağlı təkliflər hazırlanıb və hökumətə təqdim olunacaq. Deport xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əllik Siyasəti Şöbəsinin müdiri Sabir Qocayev deyib. Şöbə müdiri bildirib ki, yaxın vaxtlarda meyarlara yenidən baxılacaq. Bundan başqa Nazirlikdə ödənişlərla bağlı təkliflər üzərində iş aparılır. Qeyd etdik ki, 1 iyul 2022-ci il tarixindən etibarən əllik təyinatında dəyişiklik olacaq. Belə ki, yeni dəyişiklikdə əlliyin təyinat zamanı əlliyin ənənəvi 3 dərəcə əvəzinə Organizmin funksiyalarının pozulması faiz əsasında qiymətləndirilməsi yanaşması əsas götürülmüşdür. Belə ki, 1, 2 və 3-cü dərəcələr müvafiq olaraq 81-100%, 61-80% və 31-60% kimi hesab olunur. Müddət göstərməklə məyْنə olmuş organizmin funksiyalarının pozulması 31-60% aralığında ardıcıl olaraq 15 il, 61-80% aralığında ardıcıl olaraq 10 il və 81-100% aralığında ardıcıl olaraq 4 il müddətində məyْنə olunduğu halda Əldəfərqli faiz aralıqları üzrə 15 il 50 il müddətli olduqda növbəti qiymətləndirmə zamanı 50 il müddətsiz olaraq mə'nidir. Vətəndaş qulluğu vəzifəsində minimum qulluq sajına, yəni 15 ilə və əmək pensiyası alma hüququna malik olmayan dövlət qulluqçularına təyin edilən ömürlük muavilətin miqdarı haqqında Azərbaycan Respublikası Prezidentinin 2003-cü il 22 oktyabr tarixli 936 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb Məddətətur.az fərmanın mətnini təqdim edir. Pensiya yaşına çatmasına, əlləyinə, o cümlədən sağlamlıq imkanlarının məhdudluğuna görə könüllü işdən çıxmış, dövlət qulluğu vəzifəsindən minimum 15 il stajına və əmək pensiyası almaq hüququna malik olmayan dövlət qulluqçularına təyin edilən ömürlük müavinətin miqdarı haqqında Azərbaycan Respublikası Prezidentinin 2003-cü il 22 oktyabr tarixli 936 nömrəli fərmanında aşağıdakı dəyişikliklər edilsin. 1. Adında qulluq stajına sözləri 15 il qulluq stajına sözləri ilə əvəz edilsin. 2. 1-ci hissədə qulluq stajına sözləri 15 il quru stajına sözləri ilə əvəz edilsin, lakin həmin qanunun 23.2.1-ci maddəsində nəzərdə tutulan hal istisna olmaqla. 3. Üç, 3-cü hissənin 2-ci abzasına minimum sözündən sonra 15 il sözləri əlavə edilsin. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmət tərəfindən işaxtaran və işsiz şəxslərin məşğulluğunun təmin edilməsi məqsədilə onlar üçün əmək bazarının tələblərinə uyğun peşələr üzrə peşə hazırlığı kursları təşkil edilir. İşaxtaran və işsiz şəxslərin peşə hazırlığının təşkili qaydasında peşə hazırlığının dövlət sifarişi ilə adam başına maliyyələşdirmə prinsip əsasında həyata keçirilməsi, peşə hazırlığını həyata keçirən müəssisələrin müsabiqə yolu ilə seçilməsi mexanizmi öz əksini tapır. Əgər siz işsizsinizsə və iş axtaransınızsa, lazımi peşə və ixtisasınız olmadığına görə müvafiq iş tapa bilmirsinizsə, yaxud əvvəlki peşə üzrə işləmək qabiliyyətinizi itirmisinizsə, peşə kurslarına qoşula bilərsiniz. Bəs peşə hazırlığı nədir? İş axtaran və işsiz şəxslərin əmək bazarının tələbatına uyğun olaraq təsdiq məsələlərində ixtisaslaşa, peşəyə və yeni ixtisasa yiyələnmək üçün yenidən hazırlıq, ixtisas artırma istiqamətlərində təhsil almasıdır. Peşə kursları kimlər üçündür? Peşə kursları iş axtaran və işsiz şəxslər üçün təşkil edilir. Peşə kurslarının təşkili zamanı kimlərə üstünlük verilir? 3 ildən artıq işləməyənlərə, ixtisası olmayanlara, şəhid ailəsinin üzvlərinə. Gələcək peşə kursları ödənişli və ya ödənişsiz qaydada təşkil olunur. Peşə kursları hansı hallarda ödənişsiz əs əsaslara təşkil edilir? Peşə kursları işsiz şəxslər üçün ödənişsiz əsaslara təşkil edilir. Həmçinin İlə aznında müvafiq inzibati ərazi vahidi üzrə peşə hazırlığına cəlb olunan işsiz şəxslərin 20 faizindən çox olmamaq şərti ilə işaxtaran şəxslərin peşə hazırlığı Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyinin yerli qurumları və ya dost mərkəzləri tərəfindən ödənişsiz təşkil olunur. Peşə kursları hansı hallarda ödənişli əsaslarla təşkil edilir? Peşə kursları işaxtar işaxtaran şəxslər üçün ödənişli əsaslarla təşkil edilir. Peşəh hazırlığına cəlb olunmuş işsiz şəxslər üçün müvafiq təqaüd məbləği nəzərdə tutulub. Bu məqsədlə Dövlət Məşğulluq Agentliyinin yerli qurumlarının və ya mərkəzin vasitəçiliyi ilə təhsil müəssəsi və işaxtarları arasında müvafiq müqavilə bağlanır. Təqaüdün məbləği isə 2022-ci ilin e, yanvarın 1-dən etibarən 300 manat məbləğində e, müəyyən edilmişdir. Dənrə qarası statusla bağlı istənilən istinad yeni qarşıdurmaya gətir-çıxaracaq. Publika.az xəbər verici bu sözləri Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Bakıda işə başlayan qlobal dünya nizamına təhdidlər mövzusunda Qlobal Bakı Forumunun açılış mərasimindəki çıxışında söyləyib. Dövlətimizin başçısı deyib. Təəssüratlar olsun ki, biz Ermənistan hökumət tərəfindən Dənrə qarası Dağlıq Qarabağın statusu ilə bağlı fikirlərin səsləndirilməsinə şahid oluruq. Bu tamamilə səmərəsizdir və Ermənistanın özü üçün təhlükəlidir. Dağlıq Qarabağ mövcud deyil. Dağlıq Qarabağ müxtar vilayəti Azərbaycan parlamentinin qərarı ilə 1991-ci ilin sonlarında ləğv edilib. Bizim ərazimizdə belə bir inzibati struktur yoxdur. Bu səbəbdən müstəqil statusla bağlı istənilən istinad yeni qarşıdurmaya gətirib çıxaracaq. Ermənistan hökuməti bunu anlamalı və tarixi yenidən yazmaq cəhdlərindən çəkinməlidir. Çünki tarix artıq yazılıb. Status məsələsinin gündəmə gətirilməməsi ilə bağlı sifa hir azlıq var idi. Əslər olsun ki, bu baş verir və bunun çox ciddi nəticələri ola bilər. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü sual altına qoyacaqsa, Azərbaycan üçün Ermənistanın ərazi bütövlüyünü sual altına qoymaqdan başqa çıxış yolu qalmayacaq. Mühəndis, ixtisaslı fəhlələr, sürücü, müəssif və digər peşələrə Qarabağda tələbat var. Bu vakansiyalar üzrə 1000-1500 manat əmək haqqı təklif olunur. Xəzər xəbərin məlumatına görə, Dövlət Məşğulluq Agentliyinin şöbə müdiri Vüqar İmanov bildirib ki, iş yerləri ilə bağlı əsas tələb quruculuq və bərpa işləri ilə bağlıdır. Qarabağda işləmək istənlər, həmçinin Dövlət Məşğulluq Agentliyinin internet səhifəsinə daxil olaraq bütün vakansiyaya və şərtlərlə tanış ola bilərlər.